Vergi ödəyicisi ƏDV qeydiyyatına durduğu kimi ƏDV qeydiyyatından imtina edə bilər. Bunun üçün bəzi şərtlərin ödənilməsi vacibdir. Vergi Məcəlləsinin 218.1.2-ci maddəsinə əsasən ictimai iaşə fəaliyyəti ilə məşğul olan vergi ödəyiciləri dövriyyəsindən asılı olmayaraq əlavə dəyər vergisinə cəlb olunan əməliyyatlar aparılmasını dayandırırsa, ƏDV qeydiyyatının ləğvi barədə ərizə təqdim etməlidir. Digər ikinci hal, Vergi Məcəlləsinin 158.2-ci maddəsinə əsasən vergi ödəyicisinin vergiyə tutulan əməliyyatlarının 12 təqvim ayı ərzində ümumi dəyəri 100 mindən artıq deyilsə, vergi ödəyicisi ƏDV qeydiyyatına durduğu dövrdən 1 il keçirsə, bu halda ƏDV ləğvi üçün müraciət edə bilər. ƏDV-nin qeydiyyatının ləğvi ərizənin verildiyi gündən qüvvəyə minir. Digər bir hal, öz şəxsi mülkiyyətində olan nəqliyyat vasitəsilə ölkə daxili daşımalar həyata keçirilən vergi ödəyiciləri 3 il müddətində ƏDV qeydiyyatında olduqları halda 3 ilin tamamında ƏDV məqsədləri üçün qeydiyyatdan imtina ərizəsi verə bilərlər. Bildirmək istəyirəm ki, bu barədə hər hansı bir dövriyyə limiti təyin edilməmişdir. Bəzən belə bir sual ortalığa çıxır ki, fəaliyyəti müvəqqəti dayandırmaqla ƏDV qeydiyyatını ləğv etmək mümkündürmü? Fəaliyyətin dayandırılması ƏDV-nin ləğv olunması demək deyil. Bu sizin fəaliyyətinizin müvəqqəti olaraq dayandırılmasıdır, çoxdan çıxarılması demək deyil. Bəzi hallarda vergi ödəyiciləri vergi nəzarətinin yumşaqlığından istifadə edərək fəaliyyətlərini dayandırdıqları halda qeyri-rəsmi olaraq fəaliyyətə başlayırlar. Bu isə sizin üçün gələcəkdə böyük bir risklər yaradır.